2000-ci ildə Bakı şəhər İcra Hakimiyyətinin və Binəqədi rayonu İcra Hakimiyyətinin başçısının sərəncamı olmuşdu. Fərdi yaşayış evlərinin tikilməsi məqsədi ilə. Biz həmin vaxt 2000-ci ildə sərəncam almışıq. Deməli evə aid hər bir sənəd vardı. Sərəncam, torpağın sənədləri, arxivdən sənədlər, bir dənə çıxarış alınmamışdı. Bütün evlərdə 300-500 ev var burada. Hamısında bu cür sənədlər vardı. Lakin bu günə qədər bizə heç kim burada evin tikilməsi barədə, tikilməməsi barədə bir söz deməmişdi. 2000-ci ildə biz evi başlayıb 6-7 aya tikmişik. Evi tikən vaxtı neft şirkətinin heç bir nümayəndəsi bizə evin tikilməməsi barədə müraciət eləməmişdi. Biz həmin evləri tikmişik. Artıq 25 ildir, 26-cı ilə keçir ki, biz burada yaşayırıq bu evlərdə. İndi yanvar ayından bütün burada yaşayan cəmaatı Neft Kəmərləri İdarəsi məhkəməyə vermişdir. İddia ərizəsində də göstərilmişdir ki, həmin evlər vətəndaşın öz hesabına sökülməlidir. Bizim bütün sənədlərimiz ola-ola niyə bu evlər sökülməlidir biz də bilmirik. Hal-hazırda Binəqədidə məhkəmə getdiyinə görə bütün vətəndaşlar məhkəməyə gedib gəlir, ekspertizalar təyin olunur. Nazirlər Kabinetinin qərarı vardı. 2004-cü il noyabr ayında qərarı var, 100 167 saylı qərardır. Bu qərarda göstərilir ki, neftin ixrac kəmərləri 25-50 metr kənarda fərdi evlər tikilə bilər və ya hər hansı obyekt tikilə bilər. Lakin biz evləri 2000-ci ildə tikmişik. Neft Kəmərləri İdarəsi 2005-ci ildə yaranmışdı. Bu günə qədər bizə heç kim heç nə deməmişdi. İndi evlərin sökülməsi barədə hamını məhkəməyə veriblər. Ona görə də bütün cəmaat ayağa qalxıb burada. Biz istəyirik ki, qanuni yolla bu məsələ həll olunsun. Cəmaatı gəlib gündə narahat eləməsinlər. Bizim yanımızda hal-hazırda 8 bina tikilir. Green Villa deyilən şirkətdir. Bunlar binaları tikirlər. Həmin binaların da yerləri var ki, 20 metr, 30 metrlikdə tikilir. Ona görə bilmirəm məsələ nədir ki, belə bizə qarşı belə başlayıblar, məhkəmələrə müraciət eləyirlər. Bu barədə biz bütün dövlət strukturlarına şikayət ərizəsi vermişik kollektiv 300 nəfərin adından. Hələ bir cavabı yoxdur. Gözləyirik görək nə olacaq. Ona görə də ehtiyac varsa da sənədləri də sizə göstərə bilərik bəziləri. Mən də bu ərazidə yaşayıram. 2001-ci ildən bu evlər tikilib burada. 2001-ci ildən bugünkü gündə bu qaldırılan iddialara qarşı heç kim gəlib deməyib ki, bu evi niyə tikirsiniz, niyə belə eləyirsiniz? Bu ev evcük deyil ki, tikilib bu boyutda evlər. Niyə məsələn bugünkü gündə gəlib bu cəmaatı narahat edilir? Mən də təklif edirəm və xahiş edirəm ki, bizim bu işlərimiz qanuni yolla həll olunsun. Və biz də narahat olmayaq. Biz də Azərbaycan vətəndaşıyıq. Burada bax bu turba kənarında olan bütün evlərin hamısının sərəncamı 2000-ci ildəndir. Bütün evlər tikilib, hardasa 2004, 2000-dən başlayıb 2006, 2007-yə kimi bütün evlər tikilib. İndi bu yaxınlarda mən həyətdə karkasım var idi. Karkasın üstünü bağlayırdım naves kimi. Məni verdilər məhkəməyə və məhkəmədə yazır ki, vətəndaş tərəfindən, yəni mən tərəfindən evin, hasarın, çardağın, yəni mən çardaq düzəltmişəm ancaq, o da üstünü bağlamışam. Çardağın hamısını öz hesabıma sökməliyəm, elə onlara əlavə 100 manatlıq ödəniş eləməliyəm. Halbuki indi çardaq yenidir. Bu evlər ki 2000-ci ildə tikilib, 2004-cü ildə, 2005-ci ildə. Elə belə yüngül konstruksiya ev deyil ki, sən ona durduq yerdə öz hesabıma sərəncamsız, sərəncamı da var, bələdiyyə sənədi də deyil. Yəni bu evlər qanuni evlərdir, sərəncamla olan evlərdir. Bunu sökməyə heç kimin ixtiyarı yoxdur. Əgər bu sərəncam qanunsuzdursa, bu sərəncamı verən cavabdeh olmalıdır. Yəni belədir. Mənə də verib, də hamını verir məhkəməyə. Bu hamısı hamı aydın məsələ ki, indiyəcən binalar yox idi, belə məsələ də yox. Bina tikiləndən sonra bu məsələ düşüb də. Turbanın yanını beton eləyib, ona dinmir. Həyətdə emulsiya vurursan, ona gəlib dinir ki, sən niyə emulsiya verirsən, məhkəməyə gedir. Hamı bilir ki, söhbət nədən gedir. Kiminsə evini tikməklə ev qurmaq olmur. Kiminsə evini sökürsənsə onu yola salmalısan. 2000-ci ildən qalırıq. 25 ildir, bəli. İndi məhkəməyə verirlər ki, evlər sökülməlidir. Sizdə də hər bir sənəd var. Bəli, bəli. Bizdə icranın sənədi var, amma deyirlər sökülməlidir. 2000-ci ildən 25 ildir bu evlərdə yaşayırıq, tikib yaşayırıq. Bu günə kimi nə qeydiyyatımız var, nə evə sənəd verilir. Yəni elə bir ki, havada yaşayırıq. Harada gedirik, qeydiyyata düşə bilmirik, sənəd ala bilmirik. Burada bir neft kəməri gedir. Neft kəmərini bəhanə eləyirlər. Deyirlər ki, sizə sənəd verə bilmərik. Yaxşı, bu da cəmaət yaşayır burada. 100-dən çox ailə yaşayır burada. Bu sənədsiz nə cür yaşasın? Qeydiyyata düşə bilmir, çətinlik çəkirik, təcili yardım çağırırıq, gəlib evləri tapa bilmir. Deməli 25 ilə yaxındır ki, küçəyə ad verməyiblər. Bu təzələrdə bir ildir ki, başlayıblar küçəyə ad verməyə. Ancaq evlərə sıra nömrələri vermir. Sıra nömrələri vermir, ona görə vermirlər ki, qeydiyyata düşə bilməyək, evə sənəd çıxara bilməyək. Qəsdən sıra nömrələri vermirlər. Küçəyə də adları bu yaxın vaxtlarda veriblər. Məhkəməyə gedirik, inzibati məhkəməyə getmişəm ki, evin sənəd alam, qeydiyyata düşəm. Məhkəmə də bəhanələrlə qeydiyyata salmayıb mənə.